Bu videoda mən sizə birinci dəfədir ki həyatımda konkret kanal göstərəcəm ki hansı ki ayına 2000 dollara yaxın pul qazanır. Şəxsən tanıyıram həmin o kanalı. Ona görə də bu videonu sona qədər izləməyə qaçırmayın. Çox qırğın söhbətlər olacaq. Ümumiyyətlə bildiyim bütün məlumatlarla özünüz bilirsiniz ki mən maksimum dərəcədə çalışıram paylaşım. Bu videoda mən sizə gəlirlərimdən danışacağım. Həmin o aylıq 2000 dollara yaxın kim hansı kanal qazanırsa onu paylaşacağım. Maksimum dərəcədə çalışacağım sizə göstərim ki neyə necə eləmək olar ki siz də qazanasınız. Sonra bu yaxınlarda Azərbaycan kanalı çıxıb qarşıma hansı ki YouTube gəlirləri ilə bağlı belə deyim də kurs açıb, kurs keçir. Onunla da paylaşacağım. Karusa qırğın məlumatlar var. Ona görə izləməkdə qalın. Sizi çox gözəl məlumatlar gözləyir. Getdik. Dostlar, bayaq dediyim kimi indi mən sizə göstərirəm həmin bu kanalı hansı ki ayına 2000 dollara 3000 dollara yaxın pul qazanır. Bu da hansı kanaldır? Mənim əzizlərim, Turbi Mark kanalı. Bu konkret olaraq mən sizə real kanal göstərirəm. Hansı ki cəmi cümlətani haçan yaranıb? Aprelin 2-si yaranıb bu kanal. Yəni Rovnı 3 ay bundan qabaq. Artıq 38 milyon baxışı var və 38 milyondan indi lap 30 milyonla hesablayaq. Alıb 10 milyonla hesablayaq. Nə bilim, 10 milyonu vur 2-yə təxminən bəlkə də bir 20 min pul aparıb burdan. Bəlkə də. İlli, hətta deyirəm də, de gələ, 24 min təxminə bəlkə də uşaq aparıb. Gəlin baxa görə bu nə videolar çəkir belə pis olsun. Özdə öyrədib ki 31 saniyəli bu sözümə diqqətlə qulaq asın. Qaqaş deyir ki 31 saniyəli videolar çəkin. Hə, deməli bax bu 31 saniyəli roliklarda Qaqaş deyir ki şeylər çox olur. Yəni pulu qazanmaq üçün 31 saniyəli roliklar açdım misal üçün. Burada başlayır da reklamlar getməyə. İndi məndə misal üçün getmədi hal-hazırda. Qoy görüm bir dənə başqa bir rolikini açım. Qoy görüm 32 saniyəli. Misal üçün. Görüm buradan. Hətta bu aşağıdan da rolik video reklam gedir balaca. Ona görə də pul verir. Amma indi debau gördünüz. Bax burada reklam çıxdı. Gördünüz. Bundan da hətta pul gəlir də bilirsiniz də yəqin ki. Yəni prinsipi qaqaş başlayıb bu qısa videolar çəkməyə. Yəni özünü çox yormursan da. Copy paste eləyir də. Qaqaş konkret götürür. Hansısa bir video ne misal üçün özü eləməyəcək ki bunu hardansa götürüb 30 saniyəsini götürür və daldala eləyib. Görürsən Supermax memlər də güya ki bu. Amma ki deyir daldala. Deyə gördün bax reklam çıxdı gördün. Hesab azı reklamı. But reverse. Reverse də kərabı ki daldala da əslində bu qabağa-qabağa gedirdi. Bu onu götürüb daldala eləyib. Başa düşdün. Yəni montajda biraz oynayır üstündə. Vəssalam. Qaqaş patladır əməlli başdı. Bunu da mən sizlə niyə görə paylaşır? Amma eləyə bilirsinizsə, eləyin də bu şeylərə. Eləyin qaqaş, pulları qırmaq lazımdır. Yəni, YouTube-dan qaqaş, pulları qıra bilsənsə. Bunu, bu məlumatları sizə vallahi billahi deyirəm ki, pulla verəcəklər. Pulsuz bu məlumatları sizə bəlkə də məndən başqa heç kəs verməyəcək. Azərbaycanda, ən azından. Prosta indi mən hal-hazırda qoşulmuşam bir yerə, harada ki mən bunları görə bilirəm, bildiniz? Ona görə də bu hələ belə girin, özünüz uşu bundan sonrasını özünüz yəni axtarış eləyin də. Yəni bu qaqaş cəmi 3 aya 71 min batmışıq yığıb. Hal-hazırda da baxsaq, misal üçün hal-hazırda da baxsaq günə 100, 400, 300 batmışıq gəlir. Baxışlardakı günə 100 min, 150 min, 200 min baxış gəlir, gündə də ki, indi təxminən də aşağı yuxarı 50 dollara, 100 dollara yaxın pul qazanır bu. Ən aşağısı deyə götürməsə, götürməsə, ayına 2000 götürür də, başa düşdüm burada. Ən azı ya, qaqaş götürməsə, götürməsə, 2000-ni götürür. İndi gör də, nə deməkdir də bu da, başa dönürəm sənə. Bunu demək istəyirdim sizə, bundan sonrasını özünüz araşdırın da, yəni ki, lazımdır, belə şeylər, pullar çoxdur, qaqaş, YouTube-da o qədər pullar var ki, çoxuz
İçi mən qarışıq, bilmirik bunu. So, bunu dedik, indi keçək, biraz da bir damcı başqa bir şeydən danışmaq istəyirəm. Danışaq. Deməli, danışaq bir dənə Azər Biznes kanalı ilə, bir dənə onun haqqında nə demək istəyirəm. Şəhərlərdə baxırdım ki, bəziləri deyirlər ki, biz tutaq ki, bu özü qazanırsa bu qədər pulu, yəni 3000 dollardan buradan söhbət gedir. 3000 dollardır, canım sənin üçün 2000 dollardır. Bu niyə bizdən paylaşır ki bunu, elə özü bomba kimi qazanır da, bizi neynir ki? Amma ki, bir insan, bu mənim şəxsi fikrimdir, istəyir artırsın, öz gəlirlərini daha da artırsın. Yəni, məlumat üçün deyim ki, bunun, deməli, kursa yazılmaq individual olaraq təxminən 690 manata yaxın idi, amma belə 300 manata yaxındır. Yəni, qrup şəklində, qrupda səhv eləməsə ya 4 ya 6 nəfər olurdu. Mən də yazılmaq istəmişdim açığı. Çünki orada bildiyim qədər öz kanalları ilə də bölüşür hətta. Ki, hansı kanallardan bu 3000 dollar, 2000 dollar pul qazanır. Əslində, bu çox gözəl nəticədir. İnsan konkret olaraq qazanırsan da, qardaşım, özün üçün pul qazanırsan. Özü ki, YouTube-da qrupa götürsək gün ərzində 2 saatlıq, 3 saatlıq maksimum əməliyyat eləməklə. Ki, onu demək istəyirəm ki, əzizlərim, bu kanala Azəri Biznes kanalıdır. Yenə də, kim istəyir birbaşa özü əlaqə saxlaya bilər. TikTok səhifəsi də var, YouTube-da kanalı da var, gördüyünüz kimi. Amma ki, yenə deyirəm, ola bilər ki, bu təkrarçılıq olmasa, 3000 manat pul qazan adam niyə qaldırsın ki o gəlirlərini, amma niyə də yox? 10 dənə, 20 dənə tələb olsa 300 manatdan. Özü ki, o kurs bildiyim qədər cəmi 3 gün çəkir, yəni 1 həftədə qrupa götürür. 1 həftəyə 300 manat, 20 dənə tələb olsa nə qədər eləyir? 6000 manat pul eləyir, yox, bomba kimi də puldur. Düzdür ya, yani belə sonsuz, bu da öyrədir. Yəni, sən kompüter minimal biliklərin varsa, sən də polunu pul qazana bilərsən. O ki, sənin özündən asılıdır. Sof, prinsipi belə. Mənə gəlir ki, kifayət eləyir bu kanal haqqında. Labuca ətraflı məlumatları əldə eləmək istəyirsiniz. Özünüz daxil olun kanala. Baxın, görün videolarını filan. Azərbaycanda sırf bu cür nə kanal? YouTube gəlirləri haqqında filan tam yoxdur. Düzdür, mən də açığı tam məlumatlar verilmir burada. Ona görə tam olaraq desəm açığı heç dərinə üçün mən bəyənmirəm. Amma ki, insan biznes qurur da, yəni bu normal şeydir. Əziyyət çəkib illərlə oturub oxuyub, indi də biliklərini satır. Bu əslində normal şeydir. Basa mən niyəsə görə ona pulsuz eləyirəm. Həci variantı. Hoşum heç nə, hələlik. Hə dostlar, indi keçək mənim kanalıma baxmağa. Son bir ay ərzində nə qədər pul qazanmışam, bunu mən sizə göstərim. Son bir ay ərzində bildiyiniz kimi mən elektromobillər daha çox çəkdim. Yəni Kia Soul-u çəkdim. Elektromobilli kim istəmir, yəni hələ də baxmayıbsa istəsə baxa bilər. Kia Soul elektromobili, Nissan Leaf elektromobili birinci hissə çəkmişəm, Nissan Leaf elektromobili ikinci hissəni çəkmişəm. Kifayət qədər baxışlar gəlib, 47 min, 12 min, 7 min, sonra 92 aktanlı 50 min kilometr sürülmüş avtomobilin sveçəsi, zasonkası, farsunkası nə gündədir, buradan da paçdı 7 min baxış gəlib. Bu təzə videoda 91-11-ə qoşuldum, 3 minə yaxın baxış gəlib. Və belə, yəni ümumilikdə son bir ay ərzində, daha doğrusu son 28 gün ərzində, heç bir ayda deyil, 120 min baxış gəlib ki, buna görə mən 68 dollar pul qazanmışam. Yo, əgər ümumilikdə iyul ayını götürsək ki, mən nə qədər pul qazanmışam, onda onu görəcək ki, 70 dollar. Yəni, gördüyünüz kimi, iyul ayında bizdə həm baxışlarımız qəşəng olub, həm qəşəng pul qazanmışıq. Misal üçün, ondan qabaqki ay 45 dollar idisa, indi 70 dollardır. Baxışımız ondan qabaq 54 min idisə, iyul ayında 125 min idi. 2 dəfədən artıq. Sonra izləyici düz 1000 nəfər
1000 nəfər yeni abunəçi bizə qoşulub, belə deyim, abunə olub. Siz də hələ də abunə deyilsinizsə, abunə ola bilərsiniz. Bizim bu Taksi Baku YouTube kanalında taksiyə aid videolar, ustalara aid videolar, elektromobillərə aid videolar, hibrid avtomobillərinə aid videolar, YouTube gəlirlərim, ya bir də ki vloglar. Müxtəlif kanaldır da, adı Taksi Baku olsa da, ümumilikdə biz burada çox şeylər çəkirik. Sonra sizdən nə danışım? 1,9 milyon insan, başta 2 milyona yaxın insanın qabağına çıxıb mənim videolarım. Onu da deyim biləsiniz. Gəlirimiz günə ən çox qazandığım bir günə 3 dollara yaxın pul olub. Bu da təxminən 5 manat, 5 manat 50 qəpik, 3 dollar 32 sentdə belə deyim. 5 manat olub. Ən aşağısı da ki 1 dolları qazanmışam. O da 1 manat 70 qəpik eləyir. Bunu da bilirsiniz. Sof prinsipi mənə elə gəlir ki kifayət eləyir. Kanalımda son 1 ay ərzində nə qədər mən video çəkmişəm. Bir dənə ona da baxım. Son 1 ay ərzində mən 1, 2, 3, 4, 5 dənə video çəkmişəm cəmi. Onu da deyim biləsiniz. Düzdür, video çəkmək elə də çətin bir şey deyil. Amma o montajı ən çox vaxt aparan şey onun montajıdır. Ən çox vaxt aparan şey onun montajıdır.